Ali və orta ixtisas təhsili müəssisələrində 2022-2023-cü tədris ilinin payız semestrinin imtihan sessiyası davam edir. Lakin yanvarın 8-i axşam saatlarından başlayaraq ölkə ərazisində yağan qar tələbələrin imtihanlarda iştirakına maniyyə yaradır. Belə ki, yolların buz bağlaması və nəqliyyatda olan ləngəmələrə görə tələbələr imtihanlara gecikir və ya iştirak edə bilmir. Bəs görəsən bu kimi hallarda tələbələrə güzəşt edilirmi? Hazırki hava şəraiti nəzərə alınaraq Azərbaycan Memarlıq və İnşaat Universitetinin rəhbərliyi belə bir qərar qəbul elədi ki, nə qədər gecikməklə asılı olmayaraq tələbələr üçün imtihana girməyə şərait yaradılsın. Yəni tələbələr nə qədər geciksələr də imtihana daxil olurlar və imtihanı verirlər. Amma ümumiyyətlə gələ bilməyən tələbələr var ki, həmin gələ bilməyən tələbələr üçün də həftə sonu imtihan vermək imkanı yaradılacaq. Yəni düşünülür ki, həftə sonlarına bu həftə sonuna kimi hava şəraiti düzəlcək, yaxud da ki, bu həftə sonuna kimi hava şəraiti düzəlməsə, növbəti həftə sonları imtihan vermək üçün şərait yaradılacaq. Qarlı hava şəraiti ilə əlaqədar imtihana gecikən tələbələr imtihana buraxılırlar. Qarlı hava şəraiti ilə əlaqədar və ya hər hansı bir üzrlü səbəbdən imtihanda iştirak edə bilməyən tələbələrə isə sessiya müddətində yenidən imtihan vermələri üçün şərait yaradılacaq. Bugün hava şəraitindən bağlı imtihana gecikənlərə bir saata qədər icazə verildi ki, gecikənlər gəlib imtihanda iştirak edə bilər. İmtihan saat 10-da başlayıb, 12-də bitirdi. Amma gecikən tələbələr də imtihana buraxıldı. Lakin heç gələ bilməyən tələbələrimiz oldu. Bu haradasa 3-4 nəfərdilər. Onlar üçün isə sessiya müddətində, növbəti günlərdə gələ bilmədiklərinə görə imtihana yenidən imtihan təşkil olunacaq. Universitet rəsmilərinin sözlərinə görə, yalnız qarlı və şaxtalı havalarda yox, həm də üzrlü səbəblərdən imtihanlarda iştirak edə bilməyən tələbələrə müxtəlif güzəştlər olunacaq.